Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktrisa Aysel İbrahimova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, Aysel Instagram hesabında yeni fotolar paylaşıb. Fotoda Aysel'in həyat yoldaşı məşhur klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu da yer alıb. Onların fotosu izleyicilerin marağına səbəb olaraq kısa zamanda çox sayılı bəyənmə alıb. Qeyd edək ki, Hüseyin və Aysel ikinci dəfə ailə qurublar. Həmin fotoları təqdim edirik.